Salam əziz dostlar. Əsr surəsinin sözbəsöz tərcüməsini sizə təqdim edirəm. Bismillahirrahmanirrahim. Vel asr. Vav burada və and mənasını ifadə edən vədir. Vələr ümumiyyətlə müxtəlif cürdür ərəb dilində. Bir də and mənasında işlənir. Vel asr. And olsun və yəni and olsun. Əsrə, əsr çağına, axşam çağına. İnnəl insanə, innə həqiqətən əl insanə, insan ləfi içindədir, daxilindədir, xusr, ziyan, yəni ziyan içindədir, ziyandadır. Ləfi xusr, ziyan da, fi dadə, ləfi xusr, ziyandadır, həqiqətən insan. İllə müstəsnadır. İstisna ədatıdır bu. İlləl-ləzinə. O kəslər istisnadır ki, o kəslər müstəsnadır ki, əlləzinə yəni o kəslər. O kəslər istisnadır ki, onlar kimlərdir? Əmənu, onlar iman gətiriblər və amilus salihat və əməl ediblər salih, yəni yaxşı işlər görüblər. Yaxşı işlər görüblər. Bunlar istisnadır. Və təvasav. Və təvasav tövsiyə edərlər bir-birlərinə. Bir-birlərinə iki məna, iki tərəf arasında olan babdır. Və təvasav bir-birlərinə tövsiyə edərlər. Bil haqqi, haqqı tövsiyə edərlər. Və təvasav və bir-birlərinə tövsiyə edərlər. Bis sabr, səbri. Sadaqallahul aliyyul azim. Sağ olun.